Vaxt gələcək, o hıçqıra hıçqıra ağladığınız gecələr artıq olmayacaq. Hər problem öz həllini tapacaq, hər şey axarına düşəcək. İnanın ki, sizə söz verim, hər şey çox gözəl olacaq. Onda eləbi biz olmuşuq. Ona qədər yəqin ki biz ölvcədərik. Yıxlanda özüm qalxıramsa, öz dərdimə özüm şərik olaramsa, öz problemi özüm həll edirəmsə ki, sə yalandır. Allah özümü mənim üstümə nə isə eləməsin. Özmət soram burdan dostlarıma tanışdırma. Qardaş, mən evləndikdən sonra məndən uzaq olun, mənə yaxın gəlməyin. Siz mərpəzsiz, qanacazı, tərbiyəsiz uşaqlarsınız. Mən bilərəm ki, evləndikdən sonra təhən arvaddan qorxursan, dədə, mən hər şey gördürəcəm, arvadla narama vuracaqsın. Evləndikdən sonra məndə dostum, darvadımda, da tarışım darvadımda, da hər şeyim darvadımda. Da Sağ ol. Anam məni doğmağına peşmandı, mən də doğulmağa peşmanam. Kaş ki anam məni doğanda təcili çıxıb divara dəyib ölərdim. Borçsuz, xərcsiz, günahsız bu dəqiqə cənnətdə keş edərdim. Keçən səfər biraz nəyəz iş geyindim, qaqa, kövəyim düşdü, böyrəyim ağrıdı. Bir həftə yatdım. Bu qızlar qışın günündə kövəyi açıq gəzir. Nə kövəklər düşür, nə soyuq böyrəklərini aparır. Bunlar nə içirlər, nə yeyirlər, nə nəq dalanırlar, heçnə olmur qardaş. Bu arada mən pis qayınanların düşmanı, qasıqların dostu, gəlinlər içəs xəyyam burdayam da. Bu addayam hamvada dostluq açan.